Salam, hər vaxtınız xeyir olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Zahiddir. Əvvəlcə avqustun 8-i Hicri Şəmsi təqvimi ilə Mordad ayının 17-sinə olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Səhənddə Şəhər Şurasının üzvü həbs edildi. Amerika İranın yalanını üzə çıxardı. Taliban İranla müharibəyə hazır vəziyyətdədir. IŞİD Suriye ordusuna həmlə etdi. Kəskin istiləşmə ilə bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət etdi. İndi isə daha ətraflı. Şərqi Azərbaycan əyalətinin Səhənd şəhərində daha bir şəhər şurasının üzvü həbs edilib. Bu barədə Üsküv şəhərinin prokuroru Hüseyn Vətənxax məlumat verib. Hüseyn Vətənxax bununla da Səhənd şəhərində saxlananların sayının 5 nəfərə çatdığını, 7 üzvdən yalnız ikisinin azadlıqda olduğu üçün qurumun fəaliyyətinin pozulduğunu deyib. O, şəhər şurası üzvlərinin korrupsiya və vəzifə səlahiyyətlərindən sui-istifadədə günahlandırıldıqlarını bildirib. Qeyd edək ki, Beynəlxalq Şəffaflıq Təşkilatı fevralın əvvəlində yaydığı hesabatda İran ən çox korrupsiyaya uğramış ölkələr arasındadır. Hesabata görə dünyanın 180 ölkəsi arasında korrupsiyaya görə İran 25 balla 147-ci yerdədir və dünyanın ən korrupsiya Yaşmış ölkələrindən biri hesab olunur. İran ötən ilə müqayisədə bu ilki siyahıda 3 pillə gerilib. İran hətta Uganda, Mozambik, Madagaskar, Liberiya, Kamerun, Pakistan və Qırğızstan kimi ölkələrdən də aşağı düşüb. Dərmanların idxalı üçün Mərkəzi Bank tərəfindən lazımi valyuta ayrılmadığına görə İranda növbəti dəfə vacib dərmanların çatışmazlığı yaranıb. İran Parlamentinin Səhiyyə Komissiyasının üzvü Salman İsaqi hazırda ölkədə 200 növ dərmanın tapılmadığını deyib. Dərman qıtlığı və hakimiyyətin məsələyə laqeyd münasibəti ölüm hallarının artmasına səbəb olub deyə komissiya üzvü bildirib. Qeyd edək ki, bundan əvvəl Tehran Əczaçılar Birliyinin rəhbəri Həmid Xoy da deyib ki, dərman tədarükü üçün nəzərdə tutulan büdcə azdır və bu dərman bazarının yarısını belə əhatə etmir. Dərman idxalçılarının və xam malın likvidlik problemi göstərir ki, bütün xəbərdarlıqlara baxmayaraq praktiki olaraq hökumət dərman istehsalçılarının aşağı faizlə maliyyələşdirilməsi üçün heç bir əməli tədbir görməyib deyə Həmid Xoy bildirib. Devam edirik. İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan Ukrayna müharibəsində bu ölkənin Rusiyaya heç bir pilotsuz uçuş aparatı vermədiyini iddia edəndən sonra Amerika bunun yalan olduğunu faktlarla sübut edib. Abdullahyan avqustun 7-sində Yaponiyaya səfər zamanı Tokyoda deyib, Ukraynada problemdən çıxış yolu müharibə deyil, biz tərəflərin silahlandırılmasına qarşıyıq. Ukrayna müharibəsində istifadə üçün heç bir növ pilotsuz uçuş aparatı verməmişik. Bu barədə Ukraynadan sübut sənədlərinin təqdim edilməsini istəmişdik, lakin Ukrayna pilotsuz uçuş aparatlarının İranın istehsalı olduğu barədə bizə heç bir sənəd təqdim edə bilməyib. Amerikanın Xarici İşlər Nazirliyinin sözçüsü Matthew Miller, İranlı nazirin həmin iddiasına cavab olaraq Amerikanın səsi agentliyi jurnalistinə açıqlama verib. İranın Xarici İşlər Naziri İranla Rusiyanın hərbi əməkdaşlığı barədə sübut sənədi tələb edirsə, arxayınlıqla deyə bilərəm ki, biz müharibənin ilk vaxtlarından Ukrayna ilə birlikdə lazımi sübutları təqdim etmişik və yenə də etdirəcəyik deyə Miller bildirib. Taliban İranla sərhədə kamikadzələrlə yanaşı hərbi texnikaları, döyüş sursatları və Amerikadan qalmış silahları göndərməklə bu ölkə ilə müharibəyə hazır vəziyyətdə olduğunu göstərir. Bunu Bloomberg qəzeti iddia edib. Hirmənd çayı üzərində su payı münaqişəsi barədə Tehranla Kabil arasında diplomatik təmaslar olduğu bir halda İranın prezidenti İbrahim Rəisi Əfqanistanı hərbi müdaxilə ilə hədələyib. Ona görə də Taliban İranla müharibəyə hazırlaşıb. İranla Əfqanistan arasında hərbi toqquşma olarsa, bölgədə sabitlik pozula bilər deyə qəzet yazır. Xatırladaq ki, Əfqanistanla İran arasında Hirmənd çayının su payı hüququ barədə bir neçə müddətdir ki, münaqişə yaranıb. Hirmənd çayı Əfqanistan ərazisindən axaraq İranla müəyyən su sərhədi yaradır. Bu səbəbdən İran çayın suyundan pay tələb edir. Qeyd edək ki, Talibanın rəsmilərindən biri rəisinin hədəsini lağa qoyaraq Hirmənd çayından bir sarı kanistr su doldurub rəisiyə xitabən demişdi. Al bu suyu və bizi qorxutma. Onu da bildirək ki, sarı kanistrlar Talibanın kamikadze həmlələrinin simvolu hesab olunur. Buraxılışımız davam edir. Ombudsman Səbinə Əliyeva BMT-nin İnsan Hüquqları Şurasının bəzi xüsusi məruzəçilərinin və müstəqil ekspertinin Xankəndi-Laçın yolundakı vəziyyətlə bağlı yayılmış bəyanatını pisləyib.
Səbinə Əliyeva bildirib ki, 30 il ərzində Ermənistanın Azərbaycan ərazilərini işğal etməsinə 1 milyondan çox qaçqın, keçmiş məcburi köçkünlərin fundamental hüquq və azadlıqlarının kobud şəkildə pozulmasına, etnik təmizlənmə, genosid və digər müharibə cinayətlərinə, itkin düşmüş 4000-ə yaxın Azərbaycanlının taleyinə, mina terroruna hər hansı bir reaksiya verməyən və bilərəkdən göz yuman BMT-nin xüsusi məruzəçilərinin, ekspertlərinin qərəzli bəyanatlar verməsi, ilk olaraq BMT-nin norma və prinsiplərinin heçə sayılması və ikili standartlar kimi qiymətləndirilməlidir. Ombudsman BMT-nin İnsan Hüquqları Şurasının bəzi xüsusi məruzəçilərini və müstəqil ekspertini bir daha öz fəaliyyətlərini BMT tərəfindən müəyyən edilmiş prinsiplərə uyğun həyata keçirməyə, ikili standartlara yol verməməyə, bölgədə davamlı olaraq təxribatlar törədən Ermənistana qarşı təsirli tədbirlər görməyə çağırıb. Xəbər verdiyimiz kimi artıq bir müddətdir ki, Meşəli kənd sakinlərinə qarşı törədilən soyqırımı cinayətini planlaşdıranlardan biri Vaqif Xaçaturyan həbs edilib. Bəs görəsən, söz gedən məsələyə şəhər sakinlərinin mövqeyi necədir? Bu barədə əməkdaşımız Türkan Araz paytaxtda sorğu keçirib, izləyək. Erməni terroristi Vaqif Xaçaturyan Çərkəzoviç saxlanılıb. Onun saxlanılması ilə bağlı şəhər sakinlərinin mövqeylərini öyrənmək üçün sorğuya çıxdıq. Gəlin birlikdə görək insanların bu mövzuya münasibəti necə olacaq. Xaçaturyan bəli tutulmalı idi. Nə Xaçaturyan? Xaçaturyan kimi orada yüzlərlə baş kəsənlər var, cəllatlar var. Onlar bizə bilə tutulub. Başından asılmalıdır. Yəni onları yəni buraxmaq olmaz. Onları buraxsan, onlar Azərbaycandan çıxsa, onlar qırata gedib çox şey eləyəcəklər. Hələ insanları yer üzündən silmək lazımdır. Artıq nə deyə bilərəm? Ancaq budur. Hələ insanlara yer yoxdur. Onlar faşistdən də pisdilər. Çox sevindim ki, onu tutdular. Onu çoxdan lazım idi tutmaq. İndi də onun əl altlarını tutsunlar gərək. Çox yaxşı. Onun əli bizim millətin qanına batıb. Hamının eyni hüququ var. Ermənilər göydən zəmbillə düşməyib. Bizim millətin heç bir günahı yoxdur. Mehriban, qonaqpərvər bir millətdir. Götür bu millətə qarşı genosid törət. Bunda iştirak elə, ona başçılıq elə. Neynəməli idilər? Xaçaturyana gülçiçəklə qarşılayıb yola salmalı idilər. Çox düzgün eləyiblər. Bəyənirəm, dövlətin bu siyasətinə yüksək qiymət verirəm. Belə də lazımdır. Hansılar ki, bu cinayət törədib, həm öz cinayətlərinə görə də cəza almalıdırlar. Belə adamlara bizə yer yoxdur. Allah ona nələt eləsin, ağır bir söz deyə bilmərəm. Şərəfsizdir də, başqa nə deyim onun haqqında? Xocalı soyqırımını törədənlərdən biridir. Ömürlüyü verilsələ yaxşıdır. Bizə ölüm cəzası da yoxdur ki, öldürsünlər. Hələ hamısını tutub basmaq lazımdır içəri. Meşəli hadisələri ilə bağlı beynəlxalq axtarışda olan Vaqif Xaçaturyan Çərkəzoviç saxlanılıb. Bununla bağlı şəhər sakinlərinin fikrini öyrəndik. Onlar nəinki Xaçaturyanın, hətta bu və digər terrorlarda əli olan digər terroristlərin də hamısının tutulmasını tələb edirlər. Günün səsini izləyirsiniz. Füzuli rayonunun Qazaxlar kəndi yaxınlığında külli miqdarda narkotik vasitənin dövlət sərhədindən qaçaqmalçılıq yolu ilə Azərbaycana keçirilməsinin qarşısı alınıb, bu barədə Dövlət Sərhəd Xidmətindən məlumat verilib. Qeyd edilib ki, keçirilmiş sərhəd axtarışı və əməliyyat tədbirləri nəticəsində ümumi çəkisi 15 kg 195 qram olan narkotik vasitə marixuana aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Davam edirik. Məşhur yazıçı, tarixçi professor Yuval Noah Harari oktyabrda Bakıya gələcək. O, oktyabrın 2-sindən 6-sına kimi Bakıda keçiriləcək Beynəlxalq Astronavtika Kongresinin fəxri qonağı olacaq. Qeyd edək ki, Yuval Harari, Sapiens və Şəriyyətin qısa tarixi, Homo Deus, Sabahın qısa tarixi, 21-ci əsr üçün 21 dərs və Sapiens seriyasının bizi dayandırmaq olmaz kimi populyar kitabların müəllifidir. Onun kitabları 65 dildə 45 milyon nüsxə ilə satılıb. 2002-ci ildə Oxford Universitetində fəlsəfə doktoru dərəcəsini alıb və hazırda Yerusəlim Yəhudi Universitetinin tarix kafedrasında müəllimdir. Son günlər temperaturun kəskin yüksəlməsini müşahidə edirik. Elə Fövqəladə Hallar Nazirliyi ölkə ərazisində müşahidə olunan hava şəraiti ilə bağlı əhaliyə müraciət edib. İzləyək.
Müraciətdə deyilir, Milli Hidrometeorologiya Xidmətinin proqnozuna görə ölkə ərazisində isti hava şəraitinin yaxın günlər ərzində davam edəcəyi, temperaturun bəzi yerlərdə 42-44 dərəcədək artacağı gözlənir. Belə hava şəraitində yanğın təhlükəsizliyi ilə bağlı kiçik ehtiyatsızlıq və ya diqqətsizlik müxtəlif məkanlarda, xüsusilə açıq sahələrdə, meşə massivlərində yanğınlarla nəticələnir. Həmçinin kondisionerlərə tələbatın yüksəlməsi elektrik naqillərinin yüklənib sonda qısa qapanmaya səbəb olma riskini artırır. Qeyd olunanlarla əlaqədar Fövqəladə Hallar Nazirliyə əhaliyə müraciət edərək yüksək temperaturun yanğın təhlükəsini artırdığını nəzərə alaraq yanğın təhlükəsizlik qaydalarına ciddi əməl etməyə çağırır. Həmçinin gün vurma təhlükəsindən qorunmaq üçün yüksək temperaturlu günlərdə açıq havada çox qalmamaq, açıq rəngli, yüngül, xüsusilə pambıq parçadan olan geyimlərdən istifadə etmək, daha çox kölgədə və ya sərin yerdə qalmaq və bol mayı qəbul etmək tövsiyə olunur. Dünya gündəminə nəzər salaq, ötən gecə IŞİD qrupu Suriyanın Rəqqə əyalətində ölkə ordusunun bir neçə yoxlama postuna həmlə edib, nəticədə 10 Suriyalı əsgər həlak olub. Xəbəri Suriyanın İnsan Haqları Monitoring Mərkəzi avqustun 8-də Əl-Ərəbiyyə qəzetinə bildirib. IŞİD qüvvələri həmlə edərək Rəqqə əyalətinin şərqindəki bir kəndi ələ keçirib, lakin bir neçə saat sonra geri çəkiliblər. Həmlədə bir neçə hərbi avtomobil məhv edilib, vətəndaşların mənzillərinə od vurulub. Suriya ordusunun 6 əsgəri də yaralanıb deyə monitoring mərkəzi açıqlayıb. Xatırladaq ki, Rəqqə əyalətinin şərqi və cənubi bölgələri Suriya ordusunun ixtiyarındadır. Lakin əyalətin şimalındakı böyük hissəsi əksəriyyəti separatist Kürd qüvvələrindən təşkil olunmuş demokratik Suriya ordusunun işğalındadır. Qeyd edək ki, Suriyanın ərazi bütövlüyü Ərəb ölkələri, Türkiyə və bir neçə ölkənin tərəfindən dəstəklənir. Bu mövqe isə qeyd olan qüvvələrin həmin bölgədə separatist məqsədlərinə ziddir. Ona görə də IŞİD-in Suriya ordusunun mövqelərinə həmləsinin arxasında həmin qüvvələrin dayandığı və həmləyə yol verməklə Dəməşqə təzyiq rıçağı kimi istifadə etdikləri güman olunur. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Səhənddə şəhər şurasının üzvü həbs edildi. Amerika İranın yalanını üzə çıxardı. Taliban İranla müharibəyə hazır vəziyyətdədir. IŞİD Suriya ordusuna həmlə etdi. Kəskin istiləşmə ilə bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət etdi. Belə hörmətli tamaşaçılar, bu saata və bugünə çatdıracağımız əsas xəbərlər bunlar idi. Yenidən görüşmək ümidilə, salamat qalın.